Biz səninlə hər çətinliyə dözmüşük. 1 il 6 ay nədir ki, mən səni gözləyəcəm, narahat olma. Bilirəm ürəyim, bilirəm. Ayrılıq nə qədər çətin olsa da, amma heç şübhə eləmirəm ki, sən məni gözləyəcəksən. Özündən müğayət ol. Gözlədin hə kişi qızı kimi. Halaldır sənə. Gözlədin nədir? Hər gününü saymışam, hər dəqiqəni, hər saniyəni. Bir insan necə bu qədər sədaqətli ola bilər? Mən başa düşmürəm. Heç inanırsan sənə 1 qram olsun belə şübhəm yox idi. Bilirdim ki, hər gün məni gözləyəcəksən. Bilirdim ki, bu etibarı doğruldacaqsan. Kaş atam gələ sayıcı göndərərdim. Hayf gecikdi. Nemət, kimə gediblər ki elçi? Başa düşmədim. Az kim olacaq? Qıraq adamdır. Öyle Nazim əmim yoxdur. Qız da səndən danışırdı Aytən. Bax onu alırlar ma. Başın xarabdır sənin. Aytən nədir? Mən 1 il 6 aydır səni gözləyirəm. Ay ürəyim, sən hamı ilə özünü bir tutma. Axı sən gözləməkdə yaxşısan. Aytən gözləyənmir ha. Elə şərtin gələn kimi dedi ki, pam səni evləndirirəm. Vəsiyo. İndi sən yenə də səbir ol. 5 ilmi, 10 ilmi. Söhbət düşər ayrılarıq mən gələcəm. Zarafat edirsən Nemət. Yox. Ay qardaş, mən dərdimi içmə deyim. Ay qardaş, təsəvvür elə ki 1 il 6 aydır gözləyirsən, o da gəlir evlənir. Kim Nemət? Nemət 1 il 6 aydır Ukraynada daim cillə işləyir. Nə əsgər ya? Sən anladıblar bət. Ay bunu olsun. O azizlik.